Hazreti Muhammed (aleyhissalam)un şahadəti zaman keçdikcə yenilənir və insanlara mahiyyəti günü-gündən daha da artıq formada qiymət verir, daha da artıq formada insanların həyatında müsbət təsir qoyur. Bu şahadətin bütün yolların mütəal Allahın xəbərindən, peyçindən və vəhyi ilahidən alə gətirmişdir Hazreti Muhammed (aleyhissalam). Böyük şəxsiyyətlərin tarixi buna misaldır ki, onlar gördükləri işin eyni zamanın nəticə zamanında verdiyi nəticəni nəzərə almırlar. Onlar zaman keçdikcə bu hadisə insanlara nə xidmət eləyəcək, əvvəl bu cəhətləri nəzərə alırlar. Amma bu cəhətləri nəzərə almaqla paralel və yanaşı Şəhadət məktəbi əvvəl islahat yolundan gərək keçən. İnsan salehləşməsə əslən və əslən Şəhadət məktəbindən o qədər də dəyər götürə bilməz. Kərbəla şəhidləri bütün dünyaya nümunə və bütün dünyaya ulğudu. Bu islahat yolundan keçən bir şəhadət məktəbidir və bir şəhadət məktəbi ki, zamanla onun barəsində söz təsirin qoysa, təbliğat əks mənada təsirin qoysa, o şəhadət bütün cəhətlərdə kemalata varılmamış bir şəhadətdir. Baxın, Mütalallah hüquqların İslam peyğəmbərinə nazil eliyəndə Qur'an-ı Kərim'in bütün ayələrinin sonunda bir kemalatı elan elədi. O imamiyə məsələsi idi. O imamat məsələsi idi. Heç bir hüquq nazil olanda, heç bir əmr nazil olanda, bu tal Allah demədi, mən sizin üçün seçimi bu mövzuda etdim. Mən sizin üçün dini buna xatır seçdim. Amma gəldi bir imamətin isbatında bu tal Allah dininin barəsində, nemətlərinin tamallığı barəsində, dininin kamilliyi barəsində, özünün bu işdən rizaiyyəti barəsində bu üç cəhəti elan elədi. Mütalalla insanlarə əvvəl şahadətə gedən yolu təlim eləyir. Şahadətə gedən yolun Bütün məktəbin bütün siniflərinin, bütün hissələrinin insanlara öyrədir. Ta onu aliləşdirəndən sonra ona bir şahadat libasını geyindirir. Ona bir şahadat libasını bəxş eləyir və bu zaman keçdikcə günü-gündən sanki dirilən bir şahadətdir. Həqiqətdə yenilənən bir qandır. Bu qan ki sanki təzə tökülüb, sanki indi tökülmüş bir qandır. Baxın, Məhərrəm bir aydır ki Məhərrəmdə tökülən qanlar o şəxsiyyətlərin qanıdır ki, onlar hansı cəhətlərlə ailəşdilər, hansı cəhətlərlə kamalata yetdilər. Bu qan hər il sanki təzə tökülmüş kimi deyil. Dünyada hansı tökülən qandır ki, onun illər keçə, əsrlər keçə onun barəsində insanın ürəyi sına. Heç bir tarix Heç bir varəsində müsbət təbliğ olunanların tarixi bunu göstərmədi. Amma əksinə təbliğ olunan bu təbliğatların müqabilində Həzrət İmam Hüseyn əleyhissalamın yar o yavərinin qanı hər il insanların ürəyini təzə sındırır və hər il ürə, insanların ürəyində yeni bir şövq, yeni bir məhəbbət oyadır. Yeni bir ürək sımmaqlığı yaradır. Yeni bir İnsanlarda haqqa və həqiqətə qarşı məhəbbəti oyadır. İnsanlarda zülmə qarşı tənəffürü, nifrəti oyadır. Və lovin ki, insanlar bunu zahirən müəyyən zaman və məkanlarda, şəraitlərdə görsədə bilmirlər, amma özləri ilə Allah arasında bu münasibətdə insan nə başa düşüb? Bu tarix insana nə qədər təsir qoyub? Həzrəti İslam peyğəmbəri İmam Hüseyn əleyhissəlamın barəsində bu sözü deyib ki, Övladım Hüseynin tökülən qanı. Şəhadatə yetişən o canı, o vəziyyət, o məsələ illər keçəcək, zaman keçəcək. İnsanların qəlbində yeni bir hərarət oyadacaq. Aradan getməyən bir hərarət, soyumayan bir hərarət. Təhrifata uğramayan bir hərarət. Elə bir hərarət ki, insanlar Həqiqətin yolun yolu ilə tapacaqlar, bu yolla tapacaqlar.